əl təmizləyici vasitələrin orqanizmə təsirləri. Dezinfektantlardan necə istifadə etmək lazımdır? Həkim və mütəxəssis tövsiyələri az sonra. Biz sizə dezinfeksiya məhsullarından bəhs edəcəyik. Elə xüsus da ki, COVID-19 xəstəliyindən sonra bir çox insanlarda haradasa bir müəyyən bir dəyişikliklər getdi. Panikaya varanlar çox oldu. Ona görə də bu dezinfeksiya sabunları, spirtli məhlullar bunlardan çox istifadə edirlər. Amma mütəxəssislər bildirirlər ki, həddən çox istifadə də beynə mütləq zərər verir. Yəni, bu zərər nədən ibarətdir, nələr baş verir? Yəqin ki, tərkibində elə bir belə deyək də elementlər var ki, bunu çox normadan çox istifadə edəndə artıq zərərini görməyə başlayırsan. Təbii, əlbəttə ki, sən deyən kimi, COVID bir daha bu dezinfeksiya məhsullarının nə dərəcədə vacib və qaçılmaz olduğunu bizim yadımıza saldı. Amma bəzən buna öyrəşib və həddini müəyyən mənada aşan insanlar olur. Nə mənada? Dezinfektantlar əslində, beynə zərər verə bilir həddən artıq çox istifadə edəndə və hansı məhlullardan konkret olaraq söhbət gedir ki, biz onları necə istifadə etməliyik ki, onlar bizim orqanizmimizə mənfi təsir göstərməsin. Təmizləyir təmizləməyini, amma beynə hansı hallarda ziyan vura bilər. Növbəti sürətimiz bu haqda. Əl təmizləyicilərinin beyindəki hüceyrələrə zərər verdiyi aşkarlanıb. Tədqiqatçılar bununla bağlı araşdırmanın nəticəsinin təəccüblü olduğunu bildiriblər. Şəhərdə apardığımız sorğu zamanı isə əksinə, insanlar təmizlik vasitələrinə, xüsusilə də COVID-19 xəstəliyindən sonra daha çox üstünlük verdiklərini dilə gətirirlər. Sabunlar, lark, spirt, mütəmadi olaraq istifadə etmək məcburuq da. Bitkisəl sabunlarını istifadə edirəm. Ən çox spirtdə, uşaqlar da bayraq çıxanda spirtdənir eləyir belə. Yox, məcburdur, istifadə etmək məcburdur. Ümumiyyətcə, COVID olmasa da biz hər zaman bu təmizlik riayət eləməliyik. Hər halda spirtləri bu keyfiyyətini ümumiyyətcə yoxlayıb alırıq. Hər gün istifadə olunur evdə. Məktəbdə məsələn, uşaqların sumkasına yenə də qoyuruq nəm salfetkalardan. Sonra kursda, işdə hər yerdə yenə istifadə olunur təbii. Tanınmış firmalardan, yəni normalda istifadə eləyirik. Həkimlər də deyir ki, tərkibini yaxşı bilmədiyimiz təmizləyici vasitələrdən istifadə etmək məsləhət deyil. Bugün əllərin, sonra başqa hissələrin dezinfeksiyası üçün istifadə olunan tibbi maddələrin hər biri konkret olaraq, yəni antiseptiklər deyirlər tibbi bunlara. Bu maddələr insan orqanizmi üçün ziyansız olmalıdır. Yəni dəridən sorulmamalı, sorulduqda insana neqativ təsir etməməlidir. Əgər belə bir məsələ ortadadırsa, bu yəqin Dünya Səhiyyə Təşkilatı və müvafiq qurumlar məsələyə görəcə ayrı-ayrı dövlətlərə ki, bu cür maddələri almasınlar. Çünki bunların nəinki insan orqanizminə öldürücü təsiri, bunlar teratogen təsiri, kanserogen təsiri, embriyonogen təsiri olur, dölə təsir edə bilər. Ümumiyyətlə, son illər təmizləyici vasitələrin, dezinfektantların insan sağlamlığına təsirləri daha çox araşdırılır. Məlum olub ki, COVID-19 pandemiyası zamanı insanların qanında əvvəlkindən 2 dəfə çox 4 qat birləşmələr aşkarlanıb. Bu isə dezinfeksiya edici maddələrin geniş tətbiqi ilə əlaqələndirilir. Gülnar İlqarqızı, Zaur Həşimov, Təli Səhər.